Salam, mən Premium Akademinin İngilis dili müəlliməsi Nərgiz Əlizadə. Bugün sizlərlə 16 noyabr tarixində kursumuzda keçirilmiş sınaq imtahanımızın İngilis dili fənni üzrə izahını verəcəm. Gəlin birinci növbədə listening sualları ilə tanış olaq. Daha sonra isə mən listeningi səsləndirəcəm. Listeningi dinlədikdən sonra sualların izahına keçəcəyəm. Birinci sualda bizdən hər zamanki kimi what's the passage mainly about? Mətn nə haqqındadır deyə soruşur. İkinci sualda bir sual verilib və həmin sualın düzgün cavabını listening mətninə əsasən seçməliyik. Üçüncü sualda cümlə verilib, cümlənin davamını listening mətninə əsasən düzgün şəkildə tamamlamalıyıq. Dördüncü sual isə true-false tipli sual nümunəsidir. 4 cümlə verilib və mətnə əsasən, dinləmə mətnimizə əsasən həmin cümlələrin true doğru və yaxud da false yanlış olmasını işarələməliyik. Gəlin indi mən listeningi səsləndirim sizin üçün, daha sonra isə sualların izahına başlayaq. First grade students are usually between 6 and 7 years old. They are full of energy, curiosity, and excitement about learning new things. In their first year at school, children start to read simple words, write short sentences, and learn basic numbers. They also begin to understand how to work and play together. Teachers help them to listen, share, and be kind to one another. First graders enjoy colorful activities such as drawing, singing songs, and playing games. These lessons help them develop creativity and confidence. Although they are still very young, first grade students make great progress during the year. They learn not only academic skills, but also important values like friendship and respect. Gəlin indi isə listening suallarımızın izahına keçək. Birinci sual what's the passage mainly about? Mətn nə haqqındadır? Dinləmə mətnimizə əsasən dinlədik ki, mətnimiz birinci sinifdə təhsil alan şagirdlər haqqında, yəni birinci sinif şagirdləri haqqındadır. Buna görə də düzgün cavabımız A variantı olacaq. Students who study at first grades. Birinci sinifdə təhsil alan şagirdlər haqqında. İkinci sual. Bizə verilən sualın düzgün cavabını listening mətninə əsasən tapmalıyıq. Which activities do first graders enjoy? Birinci sinifdə təhsil alan şagirdlər hansı aktivitetlərdən, hansı məşğuliyyətlərdən zövq alırdılar? Düzgün cavabımız burada Y variantı olacaq. They enjoy colorful activities such as drawing, singing songs and playing games. Onlar rəngarəng şəkillər çəkməkdən, mahnılar oxumaqdan və oyunlar oynamaqdan zövq alırdılar. Düzgün cavabımız Y variantı. Üçüncü sualda cümləni düzgün şəkildə tamamlamaq tələb olunur. Although they are still very young. Onlar çox balaca olmaqlarına baxmayaraq, dinləmə mətnimizdə səsləndi ki, first grade students make great progress during the year. Çox balaca olmaqlarına baxmayaraq, onlar il ərzində böyük nailiyyətlər əldə etmişdilər, böyük uğurlar əldə edirlər. Bəli, düzgün cavabımız B variantı olacaq. Dördüncü sual true or false tipli sual nümunəsidir. First grade students are usually between 7 and 9 years old. Birinci sinif şagirdləri 7-9 yaş aralığında olurlar. Xeyr, dinləmə mətnimizdə deyildi ki, first grade students are usually between 6 and 7 years old. 6 və 7 yaş aralığında olurlar. Buna görə də bu cavabımız false olacaq, yəni B variantı. İkinci cümlədə they learn not only academic skills but also important values like friendship and respect. Onlar nəinki akademik bacarıqlar, həmçinin də vacib dəyərlər, dostluq kimi, hörmət kimi vacib dəyərlər əldə edirlər, öyrənirlər. Bəli, düzgün cavabımız true olacaq, yəni A variantı. Daha sonra üçüncü cümləmizdə teachers never helps them to listen, share and be kind to one another. Müəllim onlara heç vaxt bir-birlərini dinləməyi, bir-birləri ilə məsləhətləşməyi, fikirlərini bölüşməyi və bir-birlərinə qarşı nəzakətli olmağı öyrətməyib. Xeyr. Burada bizim bu cümləmizdən never cümləmizi inkara çevirir. Mən hər zaman qeyd etmişəm.
Burada nevənin işlənməsi təsdiqdə işlənir, lakin cümlənin mənasını mənfiyə çevirir. Yəni heç vaxt müəllim onlara bir-birləri ilə bölüşməyi, bir-birlərinə qarşı nəzakətli olmağı, bir-birlərini dinləməyi öyrətməyib. Xeyr. Burada teachers help them to listen, share and be kind to one another. Düzgün cavabımız bu formada olmalı idi. Yəni burada nevənin işlənməsi, cümləni inkara çevirməsi, buna görə cümləni yanlış edir. B variantı false olacaq. They are full of energy, curiosity and excitement about learning new things. Onlar enerji ilə doludurlar, hər şeylə maraqlanırlar, yeni şeylər öyrənmək üçün həyəcanlanırlar və maraqlanırlar. Yeni şeylər öyrənməyə maraq göstərirlər. Bəli. Bu cavabımız isə true, yəni düzgün olacaq. İndi isə 5 və 7-ci suallara nəzər yetirək. 5 və 7-ci suallar short tekstləri əhatə eləyir, qısa mətnləri əhatə eləyir. Gəlin qısa mətnlərimizə baxaq və düzgün cavabları qeyd edək. Leyla wants to apply for a job at a company. Leyla şirkətdə işləmək istəyir və bunun üçün də bir müraciət edir şirkətlərə. She thinks she can do this job well because she is responsible and friendly. O fikirləşir ki, o bu işin öhdəsindən yaxşı gələcək, çünki o məsuliyyətlidir və mehribandır. Leyla enjoys working with people and learning new things. Leyla insanlarla işləməyi, yeni şeylər öyrənməyi sevir. She hopes to get a chance for this job. O ümid edir ki, bu işdə ona şans verəcəklər. A variantında Leyla doesn't like learning new things. Leyla yeni şeylər öyrənməyi sevmir. Xeyr, mətnimizdə deyilir ki, Leyla yeni şeylər öyrənməyi sevir. Buna görə də bu cümlə yanlışdır. Leyla is not friendly or responsible. Xeyr, burada deyilir she is responsible and friendly. Is not deyir deyə yanlışdır. Leyla mehriban deyil, məsuliyyətli deyil. Yanlışdır. C variantı Leyla doesn't want to work with people. Leyla insanlarla işləmək istəmir. C variantı yanlışdır. Orada işləmək istəyir deyə qeyd olunub. D variantı Leyla thinks she can do the job well. Bəli. D variantı düzgün cavabımızdır. Leyla fikirləşir ki, bu işin öhdəsindən yaxşı gələcək. Y variantı isə yanlışdır. Çünki Leyla isn't interested in getting the job deyir. İş əldə etmək üçün maraqlı deyil. Bu da yanlış cavablarımızdan biridir. 6-cı sualla davam edirik. 6-cı sualda verilən mesaj nə haqqındadır deyə soruşur. Hi Sarah, salam Sarah. We have a science project next week, but I lost the paper with the instructions. Bizim elmi layihəmiz, gələn həftə bizim elmi layihəmiz var, amma mən təlimatlar yazılan vərəqi unutmuşam. Could you please send me a picture of it if you still have one? Sən mənə onun şəklini göndərə bilərsənmi? Əgər səndə hələ də qalıbsa, onun şəklini mənə göndərə bilərsənmi? Thanks for your help. Köməyin üçün çox sağ ol, best Daniel. A variantında Daniel is asking for the science project instructions. Daniel elmi layihə təlimatlarını istəyir. Bəli, düzgün cavabımız elə A variantı olacaq. B variantında Daniel is inviting Sarah to a party. Daniel Sarah'ı partiyə dəvət edir. Bu yanlışdır. Daniel is thanking Sarah for her birthday gift. Daniel Sarah'a ad günü hədiyyəsi üçün təşəkkür edir. Belə bir şey oxumadıq. Daniel is telling Sarah about his holiday plans. Öz tətil planları haqqında danışır Sarah'a. Xeyr. Daniel is asking Sarah to help with his homework in math. Riyaziyyat ev tapşırıqlarında ondan kömək istəyir. Xeyr, bu da yanlışdır. Düzgün cavabımız A variantı olacaq. 7-ci sual. From May 5-8, the International Technology Fair will take place in Ankara. 5-8 may tarixlərində Ankara'da beynəlxalq texnologiya sərgisi keçiriləcək. Many companies will show their new inventions and modern devices. Bir çox şirkət yeni ixtiralarını və modern cihazlarını burada nümayiş etdirəcək. Müasir cihazlarını burada nümayiş etdirəcək. Visitors will have a chance to see robots, smart home systems and electric cars. Ziyarətçilər robotlar, ağıllı ev cihazları və elektrik avtomobilləri ilə tanış olmaq şansı əldə edəcəklər. The event will help people learn more about future technologies. Tədbir insanların gələcək texnologiyalar haqqında daha çox məlumat əldə etməsinə kömək edəcək. A variantında
The participants will come from different regions of the country. Buraya deyir, müxtəlif regionlardan iştirakçılar gələcək. Belə bir şey oxumadıq biz mətndə, yanlışdır. The fair will take place in the capital city of Turkey. Bəli, bu bizim düzgün cavabımızdır. Sərgi Türkiyənin paytaxtında, yəni Ankara'da keçiriləcək. Buna görə B variantı düzgündür. C variantı the technology fair will last 1 month. Bir ay davam edəcək. Xeyr, 5 və 8 may tarixlərində olacaq. Bir ay davam etməyəcək. Bir neçə gün davam edəcək. D variantında the fair will be held at the end of May. Mayın sonunda baş tutacaq. Xeyr, mayın 5 və 8 aralığında baş tutacaq. Sonu deyil bu. Y variantında there will be a local exhibition in Ankara. Yerli bir sərgi olacaq. Xeyr, belə bir məlumat da yox idi bizim mətnimizdə. Buna görə bu cavabımız da yanlışdır. Düzgün cavab B variantı olacaq. 8 və 12-ci suallarımız, 8 və 12-ni əhatə edən suallarımız mətnə aid olan suallardır. Gəlin birinci mətni oxuyaq, tərcümə edək. Daha sonra isə sualların izahına keçək. Bhutan is a small country located between India and China in the Himalayas. Bhutan Hindistan və Çin arasında Himalay dağlarında yerləşən kiçik bir ölkədir. It's often called the land of the thunder dragon. O tez ildırım əjdahası diyarı adlanır. This name comes from the fact that Bhutan's national flag has a dragon on it and the country is surrounded by high mountains where thunder and storms are common. Bu ad Bhutanın milli bayrağında bir əjdaha olmasından və ölkədə ildırım və fırtınaların tez baş verdiyi yüksək dağlarla əhatə olunmasından irəli gəlir. Also it's small and not very famous. Bhutan has a very rich and unique culture. Kiçik və çox məşhur olmasa da, Bhutan çox zəngin və özünə məxsus bir mədəniyyətə malikdir. The people of Bhutan live simple lives that are closely connected to nature. Bhutan xalqı təbiətlə sıx bağlı olan sadə həyat sürür. Most Bhutanese people wear traditional clothes every day. Bhutanlıların çoxu hər gün ənənəvi paltarlar geyinir. Men wear a knee-length robe called a go, and women wear a long dress called a kira. Deməli, kişilər go adlanan dizədək uzanan geyim, qadınlar isə kira adlanan uzun paltar geyinirlər. These clothes show their respect for their culture and tradition. Bu paltarlar onların öz mədəniyyətlərinə və ənənələrinə olan hörməti göstərir. Buddhism is a main religion in Bhutan and it has a strong influence on people's daily lives. Bhutanda əsas din Buddizmdir və bu din insanların gündəlik həyatına güclü təsir göstərir. There are many beautiful monasteries on the mountains where monks live and pray. Dağlarda rahiblərin yaşayıb dua etdikləri çoxlu gözəl monastırlar var. Festivals called Sekyus are held every year in different parts of the country. Hər il ölkənin müxtəlif bölgələrində Sekyu adlanan festivallar keçirilir. During these festivals, people wear colorful masks, dance, sing and pray for happiness and peace. Bu festivallarda insanlar rəngarəng maskalar taxır, rəqs edir, oxuyur və xoşbəxtlik ilə sülh üçün, xoşbəxt olurlar və sülh üçün dua edirlər. One of the most special things about Bhutan is its idea of gross national happiness. Bhutanı xüsusi edən şeylərdən biri də ümumi milli xoşbəxtlik anlayışıdır. Instead of focusing only on money and business, Bhutan's government tries to make sure that people live happy, healthy and peaceful lives. Pul və biznesə, deməli, Bhutan hökuməti yalnız pul və biznesə fokuslanmaq əvəzinə insanların xoşbəxtliyi, sağlamlığı və
dinc bir həyat yaşaması üçün, sülh içində yaşaması üçün çalışırlar. Gəlin indi isə suallarımıza baxaq və cavablandıraq. What's the passage mainly about? Mətn nə haqqındadır? 8-ci sualda bizdən soruşur ki, mətn nə haqqındadır? How Bhutan became a rich and modern country. Bhutanın varlı və müasir ölkə olması haqqındadır. Xeyr, A variantı yanlışdır. Bhutan müasir və varlı bir ölkə deyil idi. The traditional lifestyle and values of Bhutanese people. Bhutan xalqının dəyərləri və milli həyat tərzi haqqında idi. Bəli, B variantı bizim düzgün cavabımızdır. C-də The Natural Beauty and Mountains of Bhutan. Bhutanın təbii gözəlliyi və dağları haqqında. Düzdür, bu haqda danışıldı, amma ümumi bir mətni belə adlandıra bilmərik. Çünki bizdə yalnız bir abzas, bir neçə cümlə bu haqda idi. The Political System of Bhutan. Bhutanın siyasi sistemi haqqında. Xeyr, bu da yanlışdır. Y variantında isə The Problems Bhutan Faces with Tourism. Bhutan xalqının, Bhutan dövlətinin, hökumətinin turizmdə üzləşdiyi problemlər haqqındaydı. Biz belə bir şey oxumadıq mətndə. Bu da yanlışdır. 9-cu sualla davam edirik. 9-cu sualda ikinci abzasdan bir sözün izahı verilir və həmin sözü tapmaq tələb olunur. Gəlin izaha baxaq. A feeling of admiration or deep approval for someone or something because of their qualities or traditions. Bir şeyə onun keyfiyyətlərinə və yaxud da ki, ənənələrinə görə olan dərin heyranlıq hissi. Bu bizim respect sözünün izahıdır. Hörmət sözünün izahıdır. Düzgün cavab C variantı olacaq. 10-cu sual. Choose the correct answer to the question. Sualın düzgün cavabını tapmalıyıq. Why is Bhutan often called the land of thunder, the thunder dragon? Nə üçün o ildırım əjdahası diyarı adlanırdı? Bhutan nə üçün tez-tez ildırım əjdahası diyarı adlanırdı? Elə mətnimizin ilk abzasının ikinci cümləsinə baxsaq, görərik ki, this name comes from the fact that Bhutan's national flag has a dragon on it. Bayrağında olan əjdaha şəklinə və əjdahaya bənzər dağlarla əhatə olunduğu üçün və burada tez-tez qasırğalar, tufanlar baş verdiyi üçün belə adlanırdı. Elə düzgün cavabımız da C variantı olacaq. Because the country's flag has a dragon and it's in the mountains. C variantı bizim düzgün cavabımızdır. 11-ci sual. 11-ci sualda complete the sentence according to the passage. Mətnə əsasən cümləni düzgün şəkildə tamamlamalıyıq. The idea of gross national happiness shows that Bhutan values. Deməli, gross national happiness-in ideyaları göstərir ki, Bhutanın dəyərləri nə idi? Bhutanın dəyərləri pulu və biznesi önəmsəmək yox, insanların sülh içində yaşamasına. Baxın, o hissəni mən sizə göstərim. Axırıncı abzasda qeyd olunmuşdu. Baxın, burada qeyd olunub. Pulu və biznesi deyil, insanların xoşbəxt, sağlam və sülh içində yaşamasına əsas götürürdülər. Buna görə də düzgün cavabımız 11-ci sualda düzgün cavabımız B variantı olacaq. Happiness and peace more than wealth. Onlar qeyd edirdilər ki, xoşbəxtlik və sülh var dövlətdən daha üstündür, daha dəyərlidir. 12-ci sual. Which statements are true according to the text? Hansı cümlə mətnə əsasən düzgündür? Birinci cümlədə Bhutanese festivals include traditional dances and colorful masks. Bəli, düzgündür. Bhutanların festivalı milli rəqsdən və rəngli maskalardan ibarət idi. İkinci cümlədə most people in Bhutan prefer wearing modern western style clothes. Bu yanlışdır. Çünki burada modern clothes yox, traditional clothes, milli geyimlər geyinməyi üstün tuturdular.
Buna görə yanlışdır. Üçüncü cümlədə the government of Bhutan wants people to live happy and peaceful lives. Bəli, düzgündür. Bhutan hökuməti insanları sülh içində xoşbəxt yaşamasını istəyirdilər. Dördüncü cümlədə isə the idea of gross national happiness means that money is the most important thing. Pul hər şeydir. Xeyr, onlar üçün pul hər şey deyil. Sülh və xoşbəxtlik içində yaşamaq önəmli idi. Buna görə də düzgün cavabımız 1 və 3 olacaq. İndi isə qrammatik sualların izahına keçək. Qrammatik suallar 13 və 25-ci sualları əhatə edir. 13-cü sualda bizdən düzgün variantı seçmək tələb olunur və cümləmizə baxsaq görərik ki, həm artikl, həm ismə aid qarışıq bir test nümunəsidir və cümləmizdə sona diqqət edəsək, sonda they are ifadəsini görürük və biz bilirik ki, əgər sonda they are, yəni are şəkilçisini, are xəbərini görürüksə, deməli burada cəm isimdən söhbət gedir. A variantı ümumiyyətlə yanlışdır ki, clever woman deyiriksə, artikel işlənməz qarşıda. A variantı yanlışdır. B variantı fresh grass. Grass təkdədir, amma bizim burada verilən xəbərimiz, ar xəbərimiz cəmdədir. Buna görə B variantı da yanlış olacaq. C variantı useful news. News tək isimdir, amma burada verilən ar xəbərimiz cəmdədir. Buna görə C də yanlışdır. D variantı isə düzgün cavabımızdır. Expensive pijamas. Biz bilirik ki, bəzi isimlər var ki, onlar iki hissəli cəm isimlər hesabı olunur. Bu pijama sözü də bunlardan biridir. Buna görə D variantı düzgün cavabdır. Xəbərimizlə də uzlaşır. Cəm isim, cəm xəbər formasında. Y variantında an useless inventions. Inventions cəmdə verilib, amma bunun artiklı işlənib qarşıda. Cəm ismin artiklı olarmı? Xeyr. Buna görə Y variantı da yanlışdır. Düzgün cavabımız D variantı olacaq. 14-cü sual quantifiers mövzusu. Would you like more peach juice? Biz bilirik ki, isim mövzusundan, artikel mövzusundan biz bilirik ki, iki isim yanaşı işlənərsə bizim diqqət edəcəyimiz isim ikinci isimdir. Yəni juice ismidir. Şaftalı şirəsi. Biz bilirik ki, juice ismi sayıla bilməyən tək isimdir. Buna görə də qarşısına much qoyarıq. Many, a few, several bunlar cəm isimlərlə işlənir. A lot isə ümumiyyətlə ismi təyin etmir. 15-ci sual. Choose the correct sentence in the possessive case. Yəli halda olan cümləni seçməliyik. A variantında James made a few mistakes in her dictation. Apostrof S-dən sonra yiyəli hal nədir uşaqlar? Yiyəli hal apostrof S-in ismə qoşulması və özündən sonra isim gəlməsidir. Burada isə made bizim xəbərimizdir. Buna görə burada apostrof S yiyəli hal deyil. Has made ifadəsidir, bitmiş zamandır. The world's population is increasing very fast. Bəli. B variantı düzgün cavabımızdır. Dünya əhalisi çox sürətlə artır. Dünya əhalisi apostrof S-dən sonra nə gəlib? Population isim sözü, əhali sözü gəlib. C variantında deyə bilərsiniz ki, axı burada da apostrof S-dən sonra isim gəlib, amma biz bilirik ki, əgər soyadlardan söhbət gedirsə, onun qarşısında Z artiklı işlənirsə, soyaddan söhbət gedirsə, bu zaman biz həmin adı yiyəliyə S apostrof şəklində salmalıyıq. Yəni soyadı cəmləyib S artırıb, sonra apostrof əlavə etməliyik. Buna görə C variantı da yanlışdır. D variantında FU-dan sonra ismimiz cəmlənər, daha sonra apostrof qəbul edər, buna görə yanlışdır. Y variantında isə Fred's going to be going to ifadəsidir bu. Buna görə də bu izin qısaldılmış forması olduğu üçün yanlışdır. Düzgün cavabımız B variantı olacaq. 15-ci sualda B variantı bizim düzgün cavabımızdır. 16-cı sual. Choose a correct variant. Düzgün variantı seçməliyik. Əvəzlik mövzusudur. The test was so difficult that hardly. Cümlədə nə görürük? Hardly. Dəfələrlə dediyim kimi ne və hardly təsdiq cümlədə işlənir, lakin cümləni mənfiyə, yəni inkara çevirir. Cümlə inkarda olduğu üçün biz bu hissəyə yenidən bir inkar qoymarıq. Yadda saxlayaq ki, never və hardly işlənən cümlələr inkar olduğu üçün İngilis dilində bir cümlədə iki inkar heç vaxt işlənə bilməz. A variantı yanlışdır. Somebody qoya bilməliyik. Çünki some və some'ın törəmələri təsdiq cümlədə işlənir. Digər variantlarımız qalır.
anybody, anyone, digər Y variantında yenə anybody. Hələ ki bu hissələri saxlayırıq və digər tərəfə baxırıq. The test was so difficult. Test çox çətin idi. That hardly anybody could do. Test sözü necədir? Burada test sözü təkdə verilib və biz bu testi təyin edirik. Buna görə də bizim burada işlədəcəyimiz əvəzlik them ola bilməz. Çünki test cəmdə deyil və obyekt əvəzliyi qoymalıyıq. Düzgün cavab D variantı olacaq. Anyone could do it. Onu heç kəs edə bilmədi. Test çox çətin idi və heç kəs onu edə bilmədi. It isə yiyəli əvəzliyidir. Özündən sonra isim gəlməlidir. Nöqtələrdən sonra cümlə bitib yiyəli əvəzliyi işlədə bilmərik. Həm də biz bilirik ki, feildən sonra nə işlənər? Obyekt əvəzliyi işlənər. 17-ci sual. Irish have. Burada bilirik ki, Irish millətdən söhbət gedir və millətdən söhbət gedirsə, millət olaraq qabağında hər zaman the article işlədəcəyik. Birinci tərəfdə the article, the Irish have. Lots of ifadəsi cəmlənibsə qarşısında article qoyarıqmı? Xeyr, işlənməz. Article işlənməz. Buna görə də düzgün cavabımız Y variantı olacaq. Birinci tərəfdə Z, ikinci tərəf isə boşluq. Çünki lots of ifadəsi cəmlənibsə onun qarşısında article işlənməz. Əgər bu lot of ifadəsi olsaydı, təbii ki, a lot of formasında olardı. A lot of. Amma lots of'dursa artıq qarşısında article işlənməz. Y variantı bizim düzgün cavabımızdır. 18-ci sual. Jim and Ted are so noisy. Jim və Ted çox səsküylüdülər. The behavior is awful. Deməli, Jim və Ted çox səsküylüdülər. Onların davranışı dəhşətlidir. Bizə nə lazımdır? Yiyəli əvəzliyi lazımdır. Çünki nöqtələrdən sonra behavior isim gəlib. Yiyəli əvəzliyi lazımdırsa bizə them-i çıxarıq. D variantı gedər. İki isimdən, iki şəxsdən söhbət getdiyi üçün onların davranışı dediyimiz üçün his də qoya bilmərik. A və Y variantları arasında qalırıq. Daha sonra digər tərəfə baxsaq, I don't like, mən onları sevmirəm. Yenə də feildən sonra hansı əvəzliyi işlətməlidir? Don't like deyiriksə, feildən sonra obyekt əvəzliyi işlənir. Buna görə A variantında çıxırıq ki, biz ora Z qoya bilmərik. Obyekt əvəzliyi them'dir. Their behavior is awful, I don't like them. Mən onları bəyənmirəm. Düzgün cavabımız Y variantı olacaq. 19-cu sual. Adjective and adverb düzgün formasını seçməliyik. Sifət və zərfin. Birinci tərəfə baxsaq, görərik ki, bizim feilimiz to be feilidir və biz bilirik ki, feili zərf təyin edir. Lakin bəzi feillər var ki, to be, to become, to feel, to seem kimi bəzi feillər var ki, onları biz sifətlə təyin edirik. To be feili də bunlardan biridir və burada işlənən v bizim to be feilimizdir. To be-dən sonra sifət gəlməlidir. Buna görə B variantını çıxarıq, C variantını çıxarıq. İkinci tərəfə baxsaq, they talked, artıq burada bizim feilimiz talked feilidir və feili zərf təyin etdiyi üçün talk feili zərflə işlənən bir feildir. Yəni bunu zərflə təyin etməliyik. Buna görə də ikinci tərəfdə zərf qoyacaq. D və Y variantlarında çıxırıq. Düzgün cavabımız A variantı olacaq. The students were very happy after the trip. Səyahətdən sonra uşaqlar çox xoşbəxt idilər. They talked loudly about what they saw. Onlar gördükləri haqda ucadan danışırdılar. 20-ci sualla davam edirik. 20-ci sualda quantifiers mövzusu ilə bağlı bir sual nümunəsidir. So many traffic inspectors. So-dan sonra many-nin işlənməyi doğrudur. Many-dən sonra da cəm ismin gəlməyi tamamilə doğrudur. Biz bilirik ki, many-dən sonra necə isim gəlməlidir? Cəm isim gəlməlidir və iki isim yanaşı gəlibsə, biz ikinci ismə baxırıq. Buna görə so many traffic inspector ifadəsi doğrudur. Bir doğrudur. İkinci, a little slice of pizza. Oflu ifadələrdə biz bilirik ki, ofdan əvvələ baxmalıyıq. Yəni biz slice sözünə baxmalıyıq. Slice təkdədir. A little və sayılan isimdir. Sayılan isimdirsə biz ona a little slice of pizza yox, a few slices of pizza şəklində verməliydik. 2 yanlışdır. Very much beautiful girls.
Girls ismi cəmdədir. Onun qarşısında mat işlədə bilmərik. Yəni very many beautiful girls formasında işlətməliydik. Yanlışdır. Such a lot of air pollution ifadəsi düzgündür. Suchdan sonra biz bilirik ki, quantifiyerslardan birinə a lot of işlənir və a lot ofdan sonra da həm sayılan cəm, həm də sayıla bilməyən tək isim işlənə bilər. Buna görə 4 də düzgündür. A lot of tomato soup bu ifadə də tamamilə düzgündür. Çünki a lot ofdan sonra həm sayıla bilməyən tək, həm də sayılan cəm işlənə bilər. Düzgün cavabımız 1, 4, 5 Y variantı olacaq. 21-ci sual. Düzgün artiklı seçmək tələb olunur. Nöqtələrdən sonraki ismimizə baxsaq, violent storm. Biz bilirik ki, ismin qarşısında sifət işlənsə də, əgər isim sayılan və tək isimdirsə, onun artiklı sifətin qarşısına keçir və bəzi istisnalarımızın içində bizdə storm sözü də var idi ki, bu isim sayılan tək isimlərdən biridir. Buna görə we saw a violent storm deməliyik. Burada a artiklı işlənəcək. Digər tərəfdə Atlantic Ocean, okean adları, su hövzələri bilirik ki, z artiklı ilə işlənir. The Atlantic Ocean, it was terrible. Terrible-dan sonra isim yoxdursa, heç bir artikl qoymağa da ehtiyac yoxdur. Çünki biz bilirik ki, artikl ismə aiddir. Deməli, düzgün cavabımız E, Z və boşluq. A variantı. A variantı bizim düzgün cavabımızdır. 22-ci sual. Happiness is sifətin dərəcələri ilə bağlı bir sual nümunəsidir. Və baxırıq ki, bizim cümləmizdə zen var. Happiness is zen wells. Zən varsa bizə lazımdır müqayisə dərəcəsi və nöqtələrdən sonra isim gəlməyib, birbaşa zən gəlib. Əgər isim gəlsəydi, artiklı keçərdi qarşıya. Zənin qarşısında isim durmadığı üçün biz artiklı işlədə bilmərik. Müqayisə dərəcəsində E artiklından istifadə edə bilmərik. Çünki nöqtələrdən sonra birbaşa zən var. Buna görə B variantına çıxırıq. B variantı yanlışdır. A variantı adi dərəcədədir. D variantı üstünlük dərəcədədir. Y variantı da adi dərəcədədir. Buna görə düzgün cavabımız C variantı olacaq. More important müqayisə dərəcəsində. 23-cü sual. Əvəzlik mövzusu ilə bağlıdır və düzgün variantı seçmək tələb olunur. Bu oflu birləşmələri işləyərkən biz ilk növbədə cümlənin xəbərinə fikir verməliyik. Cümləmizin xəbəri ar və cəmdədir. Both of ifadəsindən sonra biz bilirik ki, isim cəm, xəbər cəm formasında işlənir. Buna görə bir düzgündür. Every ofla işlənməz 2-ni çıxırıq. All of ifadəsindən sonra isim cəm, xəbər cəm formasında işlənir. Düzgündür. Neither ofdan sonra isim cəm, xəbər tək formasında olar. 4-ü çıxırıq. Each of ifadəsi ilə isim cəm, xəbər tək olur. No ilə of işlənmir. Buna görə də düzgün cavabımız 1 və 3 D variantı olacaq. 24-cü sual. Definition, yəni sözləri izahları ilə məhç etmək tələb olunur. Journey, səyahət, volunteer, könüllü, environment, ətraf mühit deməkdir. A variantında qeyd olunub ki, someone who works without being paid to help others, heç bir ödəniş almadan digərlərinə kömək edən şəxs. Deməli, 2-də A olacaq. The natural world around us, including air, water and land, bizə əhatə edən ətraf mühit. 3-də B olacaq. 1-də isə C olacaq. C, A, B, düzgün cavab C variantı. Düzgün cavab C variantı. 25-ci sual. Choose the opposite meaning to the underlined word. Altına xətt çəkilən sözün əks mənasını, yəni antonimini tapmaq tələb olunur. Boring, can sıxıcı deməkdir. Can sıxıcı deməkdir. Bizə lazım olan antonimlər isə 3 və 4 olacaq. Dull və uninteresting bunun sinonimi hesab olunur. Buna görə də 3 və 4 antonimlərimiz exciting, həyəcan verici, interesting, maraqlı antonimləri istədiyi üçün düzgün cavabımız 3 və 4. 26-cı sual isə şəkil ilə bağlı bir sual nümunəsidir. Yəni ən az 35 sözlə 3 şəkli əhatə edəcək dərəcədə esse yazmaq tələb olunur. Mən həmin esseni belə bir nümunə şəklində vermişəm. Siz də öz sözlərinizlə 35 sözü əhatə edəcək dərəcədə essenizi yazıb, ona uyğun balınızı ala bilərsiniz.
Əgər izahımızı bəyəndinizsə, videomuzu like etməyi, kanalımıza abunə olmağı unutmayın və dərslərimizdən də yararlana bilərsiniz. Açıqlama bölməsində qeyd olunan nömrə ilə əlaqə saxlayaraq dərslərimizdə iştirak edə bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər.